bu duet əbədi deyil desələr, nə deyərsən? Bu həyatda əbədi nə var ki? Əslində o fikir, mən də eyni sualın cavabını elə düşünmüşdüm. Amma mən başqa cavab gözləyirdim. Nə danışırsınız? Xeyr, Yox, əsla. heç Biz həmişə bir Mənim yerdəyik. üçün əbədi olan gözəl münasibətdir. Əsla mahnı deyil, əsla duet deyil. Və tam səmimi deyim, heç bir zamanda qonorar qarşılığında kimləsə duet oxuyum və yaxud o mənə düşünüm ki, bu mənə uğur gətirəcək, qoy bu dueti oxuyum və yaxud bu mahnı əbədi yaşayacaq. Mənim üçün bu həyatda əbədi olan bir tək gözəl münasibət ola bilər, bir-birimizə olan hörmət ola bilər. O da son illərdə görürəm ki, hörmət də hörmətə bağlı deyil, əfsuslar olsun, amma əbədi mənim üçün heç nə yoxdur. Sevgiyə belə əbədi baxa bilmirəm. Mən filan kəsi əbədi sevdim cümləsi mənim üçün çox böyük bir cümlədir. Çünki fikirləşirəm ki, zamanla sənin fikrin dəyişə bilər. Zamanla sən başqa bir insanı qarşılaya bilərsən. Qarşılaşa bilərsən başqa bir insanın, daha doğrusu. Onun üçün də o böyük sevgilərə də çox inamım yoxdur. Fikirləşirəm ki, o sevginin içində olan, önəmli olan faktorlar var. Bu hörmətdir, bu sədaqətdir, bu diqqətdir. Yəni sevgi ilə bu dediklərindir əslində. Ay sağ olun, amma o əbədi də olmur. Bəzən elə olur ki, o qədər böyük sevgi yaşadığın insan sənin üçün illər keçdikcə çox yadlaşır. Amma mənim axı sevgi zaman-zaman bəli tükənə bilər, amma hörmət qalıcı bir hissdir. Baxır kimə qarşı? Baxır kimə qarşı? Təbii. Yəni qarşı tərəf sənə haqsızlıq etdikdə, hörmətsizlik etdikdə o sənin ona qarşı hörmətin istər-istəməz azalacaq. Amma mən ümumən danışıram, deyək ki, ailə bağlarında danışıram ki, sevgi bitə bilər. Bəli, orada qalır hörmət. Sevgi deməyək, yəni ehtiras biraz azala bilər, biraz o cavan yaşlarında olan o romantik hisslər və duyğular azala bilər. Həm də o qığılcım ola bilər, qığılcım sönsün. Amma hörmət, başqa bağlar var axı. Bax, mən onu deyirəm, mənim üçün ağılsız addımlar var, sevgi üçün atılan ağılsız addımları. Demək istəyirəm ki, o mənim üçün əsl hisslər deyil. Mən fikirləşirəm ki, tək bu bəylə xanımın arasında olan münasibətdən söhbət getmir. Burada dostluq faktorları da var. Daha sonra bir-birimizin arasında həmkarlarımızla da mütləqdir ki, onun arasında hörmət olsun, diqqət olsun. Hər dəfə bir insan deyil, qarşılıqlı olmalıdır hər şey. Mənim üçün deyək, sən hər şeyi qarşılıqlı edirsən, elə də olmalıdır. Bəs elə olmasın, necə olsun? Yəni, mənim üçün önəmli olan əbədi dediyimiz mahnı duetlər də hansı var ki? Mən bu sualda sizin duetdən söhbət gedir. Aha, yəni mən ümumilikdə yaxşı, mən sual verim. Əbədi duet hansıdır sizin üçün? Siz bacısınız, bunu nəzərə. Bizim duetimiz heç, bizim üçün... Burada sizin duetdən söhbət gedir. Bizim, mən fikirləşdim, yəqin ümumi duetlərdən söhbət gedir. Yox, söhbət sizin duetdən gedir. Bu duet əbədi deyil desələr, yəni sevinç dueti əbədi deyil desələr, nə deyərdin? Bizim tək, nəinki duetimiz, bizim hər şeyimiz əbədidir. Yəni, bizim üçün sırf səhnədə oxuduğumuz mahnılar və həm də ki, bizdə duetdir. Mən bir neçə gün öncə efirdə olmuşduq, mən orada mən deyə müraciət elədim. Dedim, mən Nurlanla. Dedilər, bəs bacın, deyirəm ki, mən bizi bir hesab eləyirəm. Yəni, biz deyə heç bir zaman müraciət etmirik. Deyəndə mən deyə danışırıq, mən deyə deyəndə də bir-iki orada mütləqdir ki, bacım da var. Bir sual verəcəm. Bu sual, təbii ki, mən bilirsiniz ki, məni illərdir tanıyırsınız və tamaşaçılar da tanıyır. Mən çərçivəni gözləyirəm, amma bir sual verəcəm. Ev geyimləriniz də eynidir? Ev geyimləriniz də eynidir? Eynidir. Özü də mən sizə deyim, körpə uşaq kimi ayrı-ayrı alsaq da deyirik, görürük ki, bir gün o geyindi. Baxıram ki, sən o niyə geyindin? Axı, o geyim artıq qalır bir kənarda, onu giyinmirik və çalışırıq ki, hər şey eyni olsun. Bu yaxınlarda rəfiqəm bizə bir pijam aldı, hədiyyə verdi ad günümüzdə. Ha vaxt baxıram, mənim adımdan alınıb, ha vaxt baxıram, Sevilin əynindədir. Deyirəm, axı onu, deyirəm, Sevil, sən o pijamanı mənə gətirəndə demədin ki, bu sənin üçün alınıb. İndi o bizimdir. Yəni, ikimiz bölüşürük, amma görürüksə də narazıçılıq var, o pijama artıq bir də geyim. Məsəl üçün, telefon dəyişirsə, hər ikiniz dəyişirsiniz. Amma mən sizə deyim, bu yaxınlarda Seva telefonunu dəyişdi. Mən dəyişmədim. Əməliyyata girmişdim, bir də gördüm yuxudan mən. Nə olmuşdu ki? Burun əməliyyatı etdirmişdim.
Təzə. Növbəti dəfə, aha. Niyə? Çünki qığırdağı zədələmişdim. Bunu bilirdi tamaşaçılar, yoxsa ilk dəfə də deyirsən? Yox, bilirdilər. Yəni bir dəfə paylaşım elədim ki, üzdə deyiləm, story paylaşmıram çünki əməliyyat olunmuşam. Mən özümə telefon almadım, amma Sev özünə telefon almışdı. Yoxud elə bir ki, narkozdan ayıldım. Başımı çevirəndə gördüm, artıq yanımda telefonu qoyub ki, yəni məndə var, səndə də olsun. Belə bacılar var. O alıbsın sənə hədiyyə. Aha. Nə gözəl. Hələ mən ondan o jesti görməmişəm. Heç almamısan bacı indiyə ki. Bilirsiniz alıb, necə, nə mən yalan. fikirləşirəm ki, təbii ki, alırıq, hər şey yerində olsun deyə düşünürəm. Çox pul xərcləməyi də sevmirəm, amma simiclik də yoxdur. Düzdür, ara-sıra deyirlər ki, qızlar əli bərkdir və yaxud simicdilər, Sizin üçün. qırğnistdilər, pul xərcləmirlər. Fikirləşirəm ki, bizi tanımayan insanlar yalnız belə düşünə bilər. Çünki əsl o xasiyyətimiz yoxdur. Amma hər şeyi çərçivədə edirik. Alış-veriş edəcəyiksə də hansısa bir müəyyən məbləği işimizdən ayırırıq. Yarı iş üçün, yarı belə deyim də, Allah pis gün nəsib eləməsin. Nə isə bir ehtiyat üçün və özümüz üçün xərclik, geyim, keçim belə. Lap yaxşı.